kənd demək olar Qaraqoyunlu kəndidir. 630 təsərrüfatlı 3000 neçəzdə əhalisi var. O əhalinin hamısı bu suya su olduğu möhtacdır. Dolanır, olmadı da baba gecəmiz, günümüz budur. Quru da bu. Quru da. Somur, somur gəlsin. Bizim də bizim Tərtər rayonunun gəldi. İcra nümayəndəsi bizə Tərtərlərlə ildən ilə söz verirdi ki, bir gün axırında suyunuz vurulacaq. Bugünkü gündə də Tərtər rayonunun nümayəndə Madri gəlib bizim kətdə deyir ki, bu su işi qumar kimi bir şeydir. Sansınız gəlsə udasınız. Gəlməsə də bax belə də susuz qalasınız. Bizim də bir dənə xahişimiz odur ki, bizim cənab prezidentimiz İlham Əliyevə, hörmətli prezidentimiz, bizim ondan başqa heç bir güman yerimiz yoxdur. Xahiş edirik bizə ağ su vurdurasınız. Bax qalmışıq biz bu pis vəziyyətdə. Bax bax bu sudur. 3600 dənə əhalimiz var. Bax bu su oldu, dolanacaq olmadı səhərə kimi artizan suyundan içib, yəni bizim ağzımız, dodağımız təpiyəcək. Bizə bu məsələni ödəcək. Artıq dərəcədə xaşırdan çıxır. Bizim suyumuzu şlanqın elə kirliliyi, suyun özünə bax, qurtları görsən, dəqiq çək qurt düşəcək. Bax bax bax. Elə bax, burasındakılara bax. Bax bax bax. Hə, bir də qurtlar. Bu sulardır bax. Xahiş edirik, gəlsin nümayəndə ayırsınlar, gəlsinlər baxsınlar, bəlkə yalan deyirik, bəlkə səhv deyirik. Olur, bax, ya. Gəlsinlər baxsınlar da görsünlər ki, biz nə vəziyyətdə yaşayırıq.